Salam, xoş gördük. Bu həftə Milli Məclisin plenar iclası keçirilib. Hamının gözlədiyi növbədən kənar seçkilər üçün heç bir hal müşahidə olunmadı. Ancaq bir neçə qərar qüvvəyə mindi. Elə iclasdan dərhal sonra da həmin deputatlar öz təyyarələrinə minib çıxıb getdilər istirahətə. İstirahətdən qayıdan kimi də başlayacaqlar ağıl öyrətməyə, dərs keçməyə ki, Avropa dağılır, filandır, bəs məkandır. Necə etməli ki, gecə gündüz biz müharibə şəraiti altında yaşayırıq deyən ağır çəkili məmurlarımızın gülməxmər baraları İspaniyanın cənnət köşələrində 1 milyon 200 min avroluq saatlarla veyillənmələri ilə gənclərimizə haqq ədalət, doğma torpaq uğrunda mübarizə dərsləri verirlər. Bu azmış kimi adiyyatı məhsus şəxs dövlət orqanları da tapılmır ki, belə bir biabırçı hadisəyə reaksiya versin, ciddi tədbir görsün. Cənablar, bu xalq övladlarını hansı istiqamətdə, hansı müstəvidə və necə böyütsün, məramınız, niyyətiniz nədir? Topa-topa yığışıb məscidlərdə namaz qılmağınızın mənası axı nədir? Allahımı aldatmaq istəyirsiniz. Üstəlik də bu məqamda deputatlardan biri prokuratura işçilərinin, digəri isə pensiyaların artırılmasının zərurətindən danışırsa, baş verən biabırçılığa nə deyəsən? Bilmirəm, bəlkə də keçmişdə müstəqillik və demokratiya aşiqləri olub, sonralar da 10 illiklər boyunca millət vəkilləri qismində fəaliyyət göstərən bu odlu alovlu vətənpərvərlərin vaxtı ilə müəllimlərindən aldıqları dərslərin təlim-tərbiyənin məğzi ilə bundan ibarət imiş. Bu yaxında Avropadan Azərbaycana gələn Avropa Şurasının həmməruzəçiləri də kefi-kök əhvalı yerində qayıtdılar öz ölkələrinə. Nə siyasi məhbuslar haqqında hər hansısa bir danışıqların məğzi açıqlandı, nə də ki, başqa bir şey. Heç bu söhbətin olmaması da şübhə doğurmur. Biz Avropadan gələnlərə ölkəmizdə baş verən özbaşınalıqları izah edəcək bir nəfər tapa bilmədiyimi? Deyəsən, bu gedişlə qonaq qabağına çıxarılası və fəxrlə barmaq uzadılası liderimizdə qalmayacaq. Çıxılmaz vəziyyətdə özünü öldürməsə də bu varianta üstünlük verəcək, başını götürüb qaçacaq. Xalqın mənən üzüldüyünü, məşəqqətlər və sarsıntılar içində çabaladığını bir yana ataraq, aradan çıxaraq, həmin xalqa izahat vermədən, ondan əfv diləmədən, situasiyaya aydınlıq gətirmədən, müəmma üstünə müəmmalar qalaqlayaraq, qaranlıqlara ataraq, ey millət, çabala indi bu müəmmalar içində, əlləş bu kələklənmiş kələklə. Dünən biz kəfənə bürünüb meydanlara çıxmışıq, bağıran demagogların hayhəşir sananları da tapılacaq. Aradan çıxan rəhbərin status quo-sunu saxlamağa çalışacaqlar. Elə oradan da idarə edə bilər, deyəcəklər. Ancaq məntiqsizliyə necə don geyindirəsən ki? Demagog isə ona görə demagogdur ki, yoxdan, heçdən var yaradır. Nəsə, yadıma Jean-Paul Sartre-nin bir əsəri düşdü. Yox, onun mürəkkəb əsərini oxucularımızın diqqətinə yönətmək istəmirəm, ancaq yaxşısı budur ki, fəlsəfi praqmatizmdən bir dəyərli və aktual fikri xatırladım. Praqmatizm Amerikan dədələri belə deyərlərmiş. Cənablar, başınızı ağrıtmayın. Həqiqət o şeydir ki, son nəticədə xeyir verir. Əsil nəzəriyyə qaranlıq situasiyaları aydınlaşdırır. İnsanları tapmacalar qarşısında qoymur və cəngəlliklərə salmır. Həqiqi ideoloqluq və siyasətçilik də eləcə də insanların düşüncəsində, fəaliyyətində müəyyənlik yaratmır, onları çaşbaş salmır. Görünür, bizim ideoloq siyasətçilərimizə bu sadə ancaq samballı və ibrətamiz fikir gəlib çatmayıb. Elə bu təqdirdə davamlı inatçarlıqla bu qədər cəfəngiyyatlar, əsatirlər aləminə qərq olub özlərini gülünc vəziyyətə salırlar. Başa düşmürlər ki, ideologiya, siyasət, idarə etmə ən ağır çəkili və çox ölçülü məfhumdur. Biliklər müxtəlifliyi, məntiq sərrastlığı, təfəkkür çevikliyi və idarə gücü əxlaq intervilləri altında gizlənir. Və siyasətçilərin öz egosu ilə əhatələnmir. İndi də xaricdən oturub, ölkəni dağıdıb, ölkə qurmaq istəyən İO-Çio babaların əlində əsir-yesir qalmışıq. Hərə bir yandan ağıl öyrədir, biri seçkilərə, digər isə inqilaba getməyənləri vətən xainə çıxardır. Qeyd etdiyim kimi, bu siyasi oyunbazların məqsəd və məramı bəlli deyil.
Bir dövlət qurulacaqsa, o dövlətin başına kimin gələcəyi, necə idarə ediləcəyi xalqa bəlli olmalıdır. Yoxsa ki, ölkəni necə idarə edəcəksiniz sualını verənlərə hakimiyyətin adamı hakimiyyətə işləməkdə ittiham edənlərdən heç bir lider falan olmaz. Onların ölkəyə gətirdikləri sadəcə və sadəcə kreativ diktatura ola bilər. Vəssalam. Onu da bildirim ki, hörmətli xanımlar və cənablar, siyasi və idarə etmə aləmində özünü görənlər, kamil, yararlı ideologiya yalnız və yalnız müvafiq metodologiya vasitəsilə, daha dəqiq desək, mükəmməl epistemoloji sistem hesabına yaradılır. Belə bir epistemoloji sisteminiz varmı? Onu işləmisizmi? Adi adı, soyadı, fəlsəfi nüvəsi, məzmunu, mahiyyəti, özəl daşıyıcıları nədir? Yoxdursa, heç olmasa mütləq görüləsi işlər siyasına salmısınızmı? Bəlkə düşünürsünüz ki, nəzəriyyə, metodologiya, siyasi qarşılıq sizin qaşınıza, gözünüzə aşıq olub. Biləsiniz ki, nəzəriyyəsiz siyasətçilik elə İraqda, Libiyada, Brunidə, Fasoda, Kongoda, Zimbabiyada və bu tipli faciələr içində yaşayan, ölümlə əlləşən ölkələrdə olub və var. Nəsə, bu mövzu barədə sonra danışaram.